Adam deyir ki, və vətəndaşlar da cəmiyyətə müraciət edir, komitə sədilə. Deyir bizimlə işləyən rüşvətxod görlülçülərin adlarını çəkin. Yəni bununla komitə sədil nə demək istəyir ki? Bu onu demək istəyir ki, bu, bu saibçilərdən kim bunu araşdırmaq istilər. Kim rüşvət vermək istəmir? Bax onu tapmaq istilər. Bəli. Ki onlar tapsınlar. Bəli ulları sonra arxa bölgə məhkəmə versinə iliştirsinlər. Nə narışdılar? Yəni məqsəd o şikayət edənləri bilmək idi, araşdırmaq idi. Bəli kimi şahbəy verdə demədi. Aparat dedi ki, mənə gələn müraciətləri ora göndərə bəzilər. Bu da o gələcək, buna digərcə imzalı məktub gələcək. Ananın keşməd burada. Ki filan da rüşvət istəyir. Dilə qoymazlar, ondan sonra o, o hətta bəlkə kamera qarşısında qışqır bağır olacaq. Amma həmin o şəhətli sahibkar var ha. O tuturbanız adı boş verək. Ən eh? yaxşısında 1 aydan sonra sahibkarlığı dadı buraxacaq, müflis olub çıxıb gedəcək. O əslində kim rüşvət vermək istəmir, onu araşdırmaq istəyir. Yoxsa indi baban demişəm, Azərbaycanı idarə edəcəyi zəhnət var. Bu rejim var, bu sistem var. Bu sistem rüşvətsiz və korrupsiyası yaşaya bilməz. 1 saat qalmaz çöker.